Qərb bölgəsində mövcud quraqlıq və bununla nəticəsində istər suvarmada, istərsə də təsərrüfatın digər sahələrinə təsiri ilə bağlı sürətlər təqdim etmişik. Bu dəfə isə bölgədəki ot bazarındakı vəziyyətlə bağlı əməkdaşlarımız araşdırma aparıb. Məlum olub ki, bu zaman heyvanların kütləvi olmasa da yaşıl otlaq sahələrində qidalanmalı olduğu halda indi quraqlıq üzündən sahədə otlaqlar da yox səviyyəsindədir. Çünki bölgədə aylardır yağıntı olmadığından yaşıllıq da yoxdur. Buna görə də təsərrüfat sahibləri heyvanlarını bəsləmək üçün yenə də quru ot bağlaması almalı olur. Qiymətlər isə 4 manatla 7 manat arasında dəyişir. Hələ payızdan heyvanlarının qış azüqəsinin tədarükünü görməyən fermer hazır ki dövrdə məcbur qalıb ot bazarlarına üz tutur. Qiymətlər isə olduqca bahadır deyən fermerlər heyvanlarını qışdan çıxarmaq məcburiyyətindədirlər. Fermerlər bildirir ki, ötən ilin bu dövrü ilə müqayisədə ot bazarında qiymətlər demək olar ki 2 dəfə artıb. Buna səbəb isə havaların quraq keçməsidir. Müxtəlif növ ot bağlamaları arasında əsasən yoncaya tələbat çox olduğundan adətən bu ot bağlamalarının qiyməti də digərlərindən baha olur. Qiymət baha olduğundan alıcı da gözə az dəyir. Alan isə kiçik həcmli maşınlarla 5-6 ot bağlaması alır ki, müvəqqəti vəziyyətdən çıxsın. Bazarın əsas ot satışını həyata keçirən Sabir Quliyev də bu il ot bağlamasının qiymətinin baha olduğunu deyir. O bildirir ki, qərb bölgəsində ilin quraq keçməsi səbəbindən otun olmaması ilə əlaqələndirilir. Hazırda satdığı otu isə xərç çəkərək Aran bölgəsindən gətirdiyini deyir. Qiymətə görə otu dənə ilə aldıqlarından belə alış-veriş isə alıcıdan çox satıcıya sərf etmir. Qiymətlərə təsir edən amillərdən biri də bazardakı satıcıların ot sahibləri deyil, alverçilər olmasıdır. Onlar həyətlərdən fermer və torpaq sahiblərindən aldıqları otun üzərinə qiymət qoyub, bazarda satdıqlarından qiymətlər biraz da baha olur. Amma alınan ot bağlaması fermerin heyvanını bəzən bir gün idarə edir. Tovuz rayonunda ot bağlamasına daha çox ehtiyac olduğu ərazi Ceyran çöl ərazisidir. Çünki bu ərazidə fermerlər sırf heyvandarlıqla məşğul olurlar. Adım Nargilə müəllim. Bu illəri quraqlıq oldu. Otu da az yığmışdıq. Görmədik. İlin yarısından 7 manata nə zarafat? 7 manata sən al. Onun bir də süd olsun, qatıq olsun, ət olsun. 10 manata da ət satırıq, 11 manata, 10 manata. May ilə gəlir. Əlbəttə bahadır. Ötən neçə qədər? Ötən illərə yenə yaxşı idi. Ötən illəri 3 manata, 2 yarıma. Biz elə yığmışdıq 2-dən. Sabir. Hamdə. Quliyev. Əsas o zonadır, Sabirabad zonasıdır, Zərdab zonasıdır. O zonadan gətiririk. Qazaq Gəncə arasında yoxdur bu tarif yaydır. Bu qiymətlər necədir? Qiymətlər, hər qiymət var. 4 manatdan 6 manata qədərdir. Yonca pesi 7 manatdır? Yonca indi az-azdır, tapılmır, olanda olur o müəyyən şeylərdə. 4-6 arasıdır. Aşıq qurbanı, qiymət qalxıb. Bunun biri bir gün. İki nəyə bircə gün bəs. Ekonomiyle versen. Ne kadar pul veririz buna? 5 presi 30 manat. Adı dolu ki çetçik mala bakırız. Pres almamıza bakma, katıl süt de pulundan aldık. Yalanın malacı bakır. Güne 3 presidir derim. Heyvanıma. O delir 18 manat. Katığın da litre 50 kapıydı. Alan yoktu. Ama olacak bana. Buraya pullar.